Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycan Mərkəzi Bankının idarə heyətinə yeni üzvlər təyin edilib. Bununla bağlı Milli Məclisin qərar layihəsi səs verməyə çıxarılaraq qəbul olunub. Beləliklə, Rəşad Təmrazoğlu Orucov və Əliyar Qəhrəmanoğlu Məmməd Yarov Azərbaycan Mərkəzi Bankının idarə heyətinin üzvü vəzifəsinə təyin ediliblər. Bildirək ki, Orucov 1998-ci ildə Azərbaycan Dövlət İqtisad Universitetini Beynəlxalq İqtisadi Münasibətlər ixtisası üzrə bakalavr dərəcəsi ilə, 2000-ci ildə isə Beynəlxalq İqtisadi Münasibətlər ixtisası üzrə magistr dərəcəsini fərqlənmə diplomu ilə bitirib. Əmək fəaliyyətinə 1998-ci ildə başlayıb. Məmməd Yarov isə 1998-ci ildə Azərbaycan Dövlət İqtisad Universitetini iqtisadçı ixtisası üzrə fərqlənmə diplomu ilə, 2008-ci ildə isə Böyük Britaniyanın Nottingham Universitetini MBA ixtisası üzrə fərqlənmə diplomu ilə bitirib. Əmək fəaliyyətinə 2001-ci ildə başlayıb. 2012-ci ilin fevral ayında bank işinin inkişaf etdirilməsindəki xidmətlərinə görə tərəqqi medalı ilə təltif ediliblər. Binəqədi rayon məhkəməsində Göyçay rayon icra hakimiyyəti başçısının köməkçisi Vahid İsayev və şəhər icra nümayəndəsi Rəşad Şükürov barəsindəki həbs qəti imkan tədbirinin dəyişdirilməsi ilə bağlı vəsadətə baxılıb. Hakim Mahirə Kərimovanın sədirliyi ilə keçirilən prosesdə vəkillərin vəsadətləri təmin edilib. Qərar əsasən Vahid İsayev və Rəşad Şükürov barəsində həbs qəti imkan tədbiri dəyişdirilərək ev dustaqlığı qəti imkan tədbiri ilə əvəz olunub. Xatırladaq ki, hər iki vəzifəli şəxs Baş Prokuror yanında korrupsiya qarşı Baş Mübarizə İdarəsi tərəfindən tutulub. Vahid İsayev və Rəşad Şükürov Göyçay rayon icra hakimiyyətindəki qanun pozuntularında təqsirləndirilir. Bakıda intihara cəhd edən jurnalist evə buraxılıb. Bu barədə Kliniki Tibb Mərkəzindən verilən məlumata görə sirkə turşusundan zəhərlənərək mərkəzin toksikologiya şöbəsinə yerləşdirilən jurnalist Nəsimi Şərəfxanlı bugün evə buraxılıb. Şərəfxanlı may ayının 14-də təcili tibbi yardım maşını ilə ağır vəziyyətdə mərkəzə gətirilib. Həkimlərin səyi ilə kritik durumda olan jurnalistin həyatını xilas etmək mümkün olub. Bundan sonra onun vəziyyətinin daha da yaxşılaşması üçün müalicəsi davam etdirilib və artıq səhhəti ilə bağlı hər hansı təhlükə almadığına görə evə buraxılmasına qərar verilib deyə məlumatda bildirilib. İyunun 6-sından etibarən Bakıda Azneft dairəsi bağlanacaq. Belə ki, Formula 1 Azərbaycan Gran Prisi ilə əlaqədar Bayıldan üzü Azneft istiqamətində yol ayın 14-ünə kimi bağlı olacaq. Bu müddət ərzində sürücülər alternativ yollardan istifadə edə bilərlər. Qeyd edək ki, yarış ilə bağlı tamamlanma işləri yekunlaşıb. Gran Pri iyunun 10-undan 12-sinə dək Bakı şəhər halqasında keçiriləcək. Ötən gün 132 nömrəli xətt avtobusu BMW markalı avtomobillə toqquşub. Baş verən ağır yol nəqliyyat hadisəsinin görüntüləri kameralara düşüb. Belə ki, hadisə Suraxanı rayonu Hövsan qəsəbəsində qeydə alınıb. Nəticədə avtomobilə ciddi ziyan dəyib. Hadisə zamanı isə bir neçə şəxs xəsarət alıb. Hadisənin görüntülərini təqdim edirik. Kəlbəcərin və işğaldan azad edilmiş bütün ərazilərin ən böyük faciələrindən biri mina təhlükəsidir. Bunu İsrailin Azərbaycandakı səfiri George Dick Kəlbəcərə səfər çərçivəsində jurnalistlərə bildirib. O, İsrailin mina təmizlənməsi işində Azərbaycana öz köməyini təklif etdiyini də qeyd edib. Bəzi İsrail şirkətləri bu məsələdə öz təcrübəsini təklif etmək üçün Azərbaycana gəlib deyə o bildirib. Diplomat şirkətlərin bu sahədə əməkdaşlıq üçün yaxşı imkanlar axtarışında olduqlarını qeyd edib. Bura ərazi baxımından İsrailin ərazisinin yarısı qədərdir. Bu səbəbdən çox böyük iş görülməlidir və biz bu işdə kömək etməyə hazırıq deyə səfir vurğuluyub. Növbəti bir neçə həftə Ukraynada müharibənin gedişatı baxımından müəyyən edici olacaq. Bunu Amerika Birləşmiş Ştatları Birləşmiş Qərargahlar Komitəsinin rəisi General Mark Milley Fox News-a müsahibəsində bildirib. Hazırda Donbasda Ukrayna və Rusiya qüvvələri arasında əhəmiyyətli döyüşlər davam edir. Bir neçə həftə ərzində baş verəcək hadisələr gələcək inkişafı əhəmiyyətli dərəcədə müəyyən edəcək deyə o vurğuluyub. Millinin sözlərinə əsasən Donbasda mövqe döyüşləri tərəflərdən birinin qələbəsi ilə başa çata bilər. O, hər iki tərəfin
əhəmiyyətli sayda itkilərini nəzərə alaraq, müharibədən ən yaxşı çıxış yolunun sülh danışıqları olduğunu bildirib. Danışıqlar yolu ilə mübahisələrin həlli daha məntiqi seçim olardı. Hər şeyin necə bitəcəyi ilə bağlı qərar Ukrayna Prezidenti Vladimir Zelenski və Rusiya Prezidenti Vladimir Putin tərəfindən verilməlidir, deyə o əlavə edib. Xankəndindəki separatçı qurum Ermənistan hökumətinə müraciət edib. Özlərini Artsaq Milli Assambliyası adlandıran qanunsuz qurum Ermənistan hakimiyyətinə Qarabağdakı ermənilərin adından mövqe təqdim edib. Orada bildirilir ki, bu mövqe beynəlxalq tərəfdaşlarla təmaslar və mümkün danışıqlar zamanı nəzərə alınmalıdır. Azərbaycan, Ermənistan və bütövlükdə erməni xalqı ilə bərabər şərtlərdə layiqli sülhə hazır deyil. Bizim üçün həyati əhəmiyyət kəsb edən dırnaqçı Artsaxın statusu məsələsini bir kənara qoysaq belə, hətta bu halda məsələni Azərbaycan-Ermənistan münasibətləri kontekstində müzakirə etsək belə, Azərbaycanın Əliyevin daim bəyan etdiyi aqressiv strategiya seçdiyi aşkar olur. Azərbaycan tərəfi nəinki təhdidlər yaradır, hərbi təxribatlar həyata keçirir, həm də öz cəmiyyətini yeni mümkün müharibələrə hazırlayır. Ona görə də bu şəraitdə bütün regionumuzda sabitlik və əminamanlıq ciddi təhlükə altındadır, deyə Xankəndindəki separatçı qurumun separatçı naziri Artsaq Beqlaryanın vasitəsilə mövqe bildirilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyunun 1-də Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək, cənub küləyi əsəcək, havanın temperaturu gecə 16-20, gündüz 28-33 dərəcə, Bakıda gecə 17-19, gündüz 30-32 dərəcə isti olacaq, atmosfer təzyiqi 761 mm civə sütunu, nisbi rütubət 45-50% olacaq. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, arabir qısa müddətli yağış yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 31-36, dağlarda gecə 2-7, gündüz 17-22 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.